deyebilirsin, kanun siyasi niyə xalqın qarantı olmalıdır? Onun sosial təminatının qarantı olmalıdır. O da hələ ki yetirə bilmirlər. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Qonağım isə Azərbaycan Xalq Demokrat Partiyasının sədri Rafiq Turabxanoğludur. Rafiq müəllim, xoş gördük sizi. Xoş gördük. Sizə də minnətdarım, ümid edirəm ki, əziyyət çəkib gəlmişsiniz və uğurlar diləyirəm. Çox sağ olun Rafiq müəllim, təşəkkür edirəm. Rafiq müəllim, zamanında fəal siyasətçi olmuşsunuz, amma son illər demək olar Azərbaycan siyasi səhnəsində görünmürsünüz, fəaliyyətiniz görsənmir. Bu ölkənin ictimai, siyasi, sosial, iqtisadi vəziyyətinlə əlaqədardır, yoxsa başqa səbəblər var mı? Yox, onun elə bir səbəbi yoxdur. Sadəcə olaraq mənim həmişə ən böyük arzum, istəyim, mübarizəmin məqsədi güclü Azərbaycan dövlətinin qurulması və mövcud olması olub. Təbii ki, o ilə bağlı çox istək və arzularımı kənara qoymağa olmuşam şüuru surətdə ki, güclü Azərbaycanın müstəqil devləti yaransın. Son vaxtlarda hiss edirəm ki, bu istiqamətdə çox ciddi işlər gedir. Yəni, mənim indiyə qədər demək olar ki, Şah İsmail Sinovağla Azərbaycanın böyük mənada devletlerlə qarşı-qarşıya dura bilmək imkan olmuyor. Çünki Fəth Ali xan da tarixdən bilirsəm çox əziyyət çəkibdir ki, nəsə bizdə bir kət devleti səviyyəsində həməşə düşüncəmiz olur və o istiqamətdə də iş görmüşük. Ona görə də kim gəlir, kim gedir, vecimiz olmuyor. Elə demiş ya ki, aranımız var, yaylağımız var, elə devlətim budur. Bunu mən hiss edirəm və son vaxtlar buna inamım çox artıb ki, Azərbaycan güclü devlət ola bilər. Görünür, çox şeyləri arxa plana atmaqda əsas səbəb budur. Ki, hiss edirəm ki, güclü Azərbaycan devləti yaranır və bu yolda da həməşə demişəm ki, illaf prezident aparatının işçilərinin görüşlə də təkrar eləmişəm ki, müstəqil güclü Azərbaycan devləti üçün, onun yaranması üçün mən istənilən arzumu, istəyimi arxa plana ata bilərəm və atıram. Rafiq müəllim, müharibədən əvvəl ölkədə də sosial vəziyyət pis idi, əhalinin sosial durumu. Ancaq müharibədə qələbə qazandıqdan sonra vətəndaşlarımızda belə bir fikir formalaşdı ki, qalib olduğumuz üçün dövlət insanlara sosial dəstəyini daha da artıracaq, yaşayışımız yaxşılaşacaq. Ancaq sosial şəbəkədə, cəmiyyətdə görünənlər bunun əksini deyir. Hər gün hər şey qiymətlər bahalaşır. Sizin fikrinizcə bəs müharibədən qalib çıxan bir xalqa uyğun olaraq sosial siyasət yürüdülürmü? Sualına sonuna başlayayım. Yəni sosial köməklə, sosial yardımla mən xalqın firavanlığına inanmıram. Bu tarix devletler olub, güclü devletler olub, bunları izləmişik. Yəni, devletin kanun siyası niyə xalqın qarantı olmalıdır? Onun sosial təminatının qarantı olmalıdır? O da hələ ki yetirə bilmirlər. Amma mən hiss edirəm, hərdən o sosial setdilər ki, bu saat hər şeydən xəbərimiz olur. İzləyirəm, insanlarımız, mən bir şey elə həməşə də deyirəm, yenə təkrar edeyim. Yəni, bizim sosial vəziyyətimizin zəif olmağı, proletar olmağımız demək deyil. Bizim xalq nə proletardır, nə də proletara yaxındır. Yəni, bu xalqı sinifi mübarizə eşqini alovlandırmaq mənə belə gəlir mənasız bir işdir. Amma bəli,
insanların arzuları böyüktü. Bu arzulara uygun, mən yenə təkrar edirəm ki, güclü devlet olmalıdır. Güclü devletsiz heç bir işinə insanların sosial vəziyyəti qənaətbəxş ola bilməz. Bunu mən indi mən demirəm, bugün bütün xalq nə demək istədiyimi anlasın ki, bu nə demək deyil. Amma mənə belə gəlir ki, siz jurnalistlər bunu çoxlu aşılamalısınız ki, nə təhər olur. Məsələn, mən hərdən görürsəm bu qış ayları, bu işçi ölkələrə istirahətə getmək istəyən adamım. Gedirəm, görürüm, məndən də qocalar. Bir dənə şərqdən adam görmürəm orada. Gələn hamısı Avropadandır. Yoldaşı varsa yoldaşına vurub qoltuğuna gəlib, o yayın hissində dözəmirlər, amma qış ayları, məsələn o Misirdir, Türkiyədir. Özüm heyrət edirəm ki, mənimkilər bütün ömrü boyu çalışır. Bir kətdən başqa kəndə getmək üçün neçə saat fikirləşir ki, görəsən gedib gələ biləcəm ya yox. Bunlar bu yaşda vurub gəlirlər istirahətə. Bax, bunu təmin eləmək sosial təminat budur. Bunu təmin eləmək, bəli, böyük mübarizə və mücadilə tələb eləyir. Azərbaycan ziyalısından, Azərbaycan hökumətindən, Azərbaycan hökumətini idarə edən elitadan. İndi bunu da hələ ki, düzdür, bacarmırlar. Amma onu da qeyd edeyim ki, bacarmaq istəyirlər. Mani olan çoxdur. İndi görünür söhbətimiz də onlar da. Kimdir toplumlar. Mani olan Rafiq müəllim? Mani olan Azərbaycan həməşə birinci, indi bu erməni kimdir ki, bura Azərbaycana hücum eləyirəm, nə bilim, o vaxt Türkiyəyə hücum eləyirəm. Deməli, bunun arxasında bir qüvvə dayanır. Türk faktoru var, millətdir. Yəni, mən həməşə də o sosial setdə də yazmışam ki, Avroasiyada 8 millət var. Bunlardan biri də Türkdür. Bu 8-dən 3-ü bugün dünya sivilizasiyasının aparıcısıdır. İngiltərədə, Fransada, Almaniyada. Slaviyan toparlana bilmir bir millət kimi, potensialını ortaya qoya bilmir. Türk bir millət kimi toparlanıb potensialını ortaya qoyanmış. Ərəb, nədir, orada da tam bilir. Hindistandır, bir şey, Çində belə. Yəni, bax, bu 8-in içində mənim həməşə davamı olubdur ki, Türk bu aparıcı olan üç devlət buna kömək eləməlidir. Amma indiyə qədər siyasət başqa idi. İndiyə qədərsə beynəlxalq siyasət elə qurulmuşdu ki, o görünən tərəflərin hamımız bilirik. Görünməyən tərəfi belə idi ki, xırda millətlərdən istifadə edib, böyük millətlərin potensialını ortaya qoyub, onu saxlamaq, yəni bıraxmamaq. O da ona görə ermənisi, o birisi, bu birisi meydana çıxdı. Rusiya devlət oldu, Çin devlət oldu. Yəni, bu çox ciddi bir məsələdir. Amma çox böyük izaha tələb olan məsələdir. Bu xarici ölkələrin adlarını qeyd elədiniz ki, mani olan bunlardır. Mən Azərbaycanda əhalinin sosial durumunun yaxşılaşdırılmasından danışıram. Ölkədə bu sahəyə mani olan kimdir? Sosial siyasətin düzgün yer edilməməsi. Buna cavab deyək, xarici ölkələr deyir ki, bəs mən elə onu izah elədim. Dünya idarə olunur. Bunu idarə edən qüvvələr o üç devlət, millət olaraq. Yəni, millətin potensialı ortadadır. Bu millətin də potensialı indi çox söhbətlərimiz olur. Mənim belə qeyri-rəsmi, Avropası ilə, orası ilə, burası ilə əlaqələrim, tanışlarım çoxdur. Məsələn, onlar çalışırlar, mənə ispat eləyələr ki, sizə bundan artıq vermək olmaz. İmkan verərsən, heç nə. Yəni, biraz tariximizdə baxışımız, görürsən, indi bir balaca
İsteyirler ki desinler bu Türkler ya bir de görsen biri Çingiz Han olup biri Batı Han olup koyma karşı. Sonra Batı'da değiller ya potansiyelimiz burada da şimdi sabah geldi kapına hakimiyet götürür. O bil olacaksınız. Değilim yok öyle değil. Biz de bizim de halkın ben demirem %100% Avrupa kimi. Ardasa bir bugün 60% 70% derk edilir ki millet nedir, halk nedir, milletin məsuliyyəti nedir, dünya sivilizasiyası karşısında. Sadece olarak bunu buna yardımcı olmak lazımdır. Mesela o devletler ki deyirəm onların deyəcəm bu kişi milletlerden istifadə edirdiler. Yani indi sen menden de yaxşı bilirsen ki Rusya'da Slavyan rəhbəri Volviyev Adolf. Yani orada tamam başka xırda milletlerdir. Yap saat Çin'in özünde. Yani indi o Mongollarla ben bu Türk dünyasıyla bağlı şovlu söhbətler yaparım. Mesela Çin gelip oturur orada. Milli potensialıyla oturur. İsteyir onları təsir eləsin ki, yox siz Türk deyilsiniz. Ama bu tarix var, o Yasavi böyük bir şəxsiyyətimiz olur. O hələ o vaxtı deyir ki, millət qədərdir, talihdir, o insan yaranışı kimi. Belə böyük bir prosesin içində gedir, gəlib çıxmışır 21-ci əsrin 21-ci ilində tamamlayırıq. Burada nəyinə daha məsuliyyətli olacaq ki, biz hansısa bir formada, hansısa bir formada indi o bizim o Turan Mənəvi Birliyinin təklifi 92-ci ildə var ki, dünya türklərinin mənəvi devləti yaransın, beynəlxalq toxunulmazlıq statusu ilə. Bu çox böyük bir məsələ. Turanın üzr istəyirəm, Rəfiq müəllim, yaranması ehtimalı varmı hazırda? Neçə Türk ölkəsi artıq birləşib daima tədbirlər, konferanslar keçirir? Yəni konferans, tədbir, keçirilənlərin hamısını alqışlayıram. Bunlar gözəldir. Amma biri var hərəkət xatirinə hərəkət, biri də var nəticə xatirinə hərəkət. Bunları əsrlərdə eləyirik. Türk Keşvax ziyalısından, Füzulisindən, Nizamisindən, Nəzimisindən əskik olmuyor. Şəxsiyyətlərimiz həmiş olur. Amma o ümumi ki, məsələni əll eləyəsən, İngiliz səviyyəsində, Fransız səviyyəsində yük götürəsən millət olaraq Çin'inə ki, dünyanın sivilizasiyasını aparmaq iqtidarındayım mən. Mən bunu yerinə yetirməliyim. Təbii bura çox hazırlanıb gəlməmişdik. Amma bu olanlar olsun. Amma bu elə bir formada olmalıdır ki, məsələn, Slaviyan xalqları Rusiyanı heç yaxına bıraxmırlar ki, bu bizim işimiz deyil, bu ayrı şeydir. Doğrudan da kökünə girirsən, Finoqorlar, Dobrizidov, bizim qoşullar az türkdürlər. Rəfiq müəllim, bəzi siyasətçilər Turanın bir boş ideya olduğunu qeyd edirlər ki, Turan boş bir ideya, yəni yaranması, real olması mümkün deyil. Sizin bu reallığı görürsünüz mü? Böyle bunun başka yolu yoktu. Yani eğer üç el ayak məntiqdən başa çıkan olsa, bilir ki bu insan yaranmak nədir, gəlir, millet yaranır, milletin cavabdehliyi var, biri var asaylı xalq, onun devleti. Yine bu saati bizi, Rusya, Rubrisi de bunlar asaylı xalq statusunda devletlerdir. Bunlar milli devlet değil, yani milli məsuliyyət boynuna götürən devletler değil. Ama o olmalıdır. Yani o olmalıdır deyənə Turan yaranmalıdır. Turan da o bizim ağlımızda ki, çox görürsən, sosial setdə çıxış edir, biri nə bilim qılınç gətirir, biri qalxan gəlir. Belə deyil. Ağılın Turanı yaranmalıdır. Ağıl ilə gəlib o yaranmalıdır. Bütün ziyalı təbəqə düşüncəsi olan ora yığılmalıdır, orada Turan dünyasının xəzinəsi olmalıdır, orada Turan dünyasının bankları olmalıdır, ora dünyanın toxunulmazlıq hüququ olmalıdır, necə Vatikan, Şveysariya, İsveçrə kimi. Yəni belə bir Türk Respublikalarının birində, Türk torpaqlarının birində bunun yaranmalıdır, bir yer ayrılmalıdır və bunu da hamı qurmalıdır, bu bir Rafiqin işi deyil.
alternatif de hələ ki heç kəs heç nə qoymayıb ortaya. İndi biri deyir, müsəlman olacaq dünyanın dağıdır. Hə, dedim, müsəlman dağıtsa elə özü bir göndə olardı da. Yəni, bunlar məhəbbətdən doğan çıxışlardır, istəklərdir. Biri də var siyasəti, tarixi, gələcəyi ortaya qoyub məntiq çıxardasan ortaya. Yəni, mən ona görə oturan söhbətin yalnız o beynəlxalq məntiqə görə deyirəm budur. Alternativ də hələ görmürəm. Kimsə heç nə qoymuyor ortaya. Məsələn, indi bilmirəm, burada yeridir, yeri deyil. Bəli, bu heç bir rəsmiyyətə alışmayan bir sistem yaranmalıdır. Bir sistem qurulmalıdır. O sistemdə problemlərimiz həll olmalı, çözülməli və ortada da xalq, o sizin dediyiniz sosial vəziyyəti də, digər vəziyyətləri də çox yüksək səviyyədə həll oluna bilər. Bunsuz mümkün deyil. Rafiq müəllim, bugün ölkədə məmur özbaşınalığına, korrupsiya, rüşvətə qarşı mübarizə gedir. Bu aparılan mübarizə sizcə istənilən səviyyədədirmi? Yəni, mübarizə nə cür aparı biləsən? Mən elə bir misal çəkim sizə. Mən məsələn o vaxtı, bu ki, 92-ci ildə hakimiyyətdə olanda çox dairələrlə görüşürdük. O vaxt, məsələn, Türk dünyasında ən böyük ümid Azərbaycan və Qırğızıstan idi. Slavyanlar da ən böyük ümid Ukraynaya və Polşaya idi. Ki, bunlar balaca buradan potensial düzəlsə, ziyalı ayılsa, qalanı aparmaq olar. Mən Qırğızıstanda çox oldum. Sonra gəldim, sosial setdə orada burada işidirdim. Ukraynada meydan hərəkəti, sonra hansısa naziri zibil yeşiyinə atırlar, oradan çıxır. Yürümə deyirdim, bu Ukraynanı mən də tanıyıram da, bizdən biraz fərqlidirlər. Dünya görüşü, bu nə belə sakitcə gedir. Sonra bir-iki ayımı ora xərclədim. Yəni, getdim oradakı, görürüm, bu nədir? Bu meydan hərəkəti devri. Gördüm, hə, durublar. Orada o kuşma vardı, zəh vardı onların. Onlar yığışıb, çox belə rəsmi deyilməyən, amma bütün rəsmilərin rəhbərliyi oradadır. O da bir dənə işi var ki, konstitusiya yazılıb, qəbul olunub, konstitusiya hamı rəyyət eləməlidir. Kim ki rəyyət eləmir, o əlaqədar təşkilatları cəzasını verir. Qalır bir dənə prezident. Prezident fikrindən meydanı düzəldiblər. Yenə meydan onlar yığır, tabi bizim kimi öz başına yığılmır. Və lazım gəldi prezidentə deyirlər, bu maddələrini pozmuşsan. Yəni o izlənilir. İndi o da çox böyük bir söhbətdir. Konstitusiya işləməyən, yəni konstitusiya hegemon olmayan, başqa bir şəxsiyyət üzərindən bunu eləyə bilmərsən. Amma indi bu mənə də məsələn çox yerdə isbat eləyirlər ki, səndə də o mümkündür. Bizim ölkədə özür istəyirəm, konstitusiya işləyirmi sizcə? Nəcür işləsin? Yəni ona ki bir nəzarət yox, ona bir mexanizm yox. Mexanizm vacib şərtdir. Devlət olsun, hansısa bir işi görmək olsun. O, indi elə başlayanda sual verdin ki, Rakı bəy, niyə əvvəllər aktiv adam olmuşsam, belə filan, Sovyetdən bəri, hələ Sovyet devridə. Yəni, o mexanizmi ora hazırlanmışdı. Mən oradakı hazırlanan mexanizmi götürüb müstəqil Azərbaycan devlətinə təqdim edəmərəm. Azərbaycan müstəqil devlətinə də məni Fətəli xandan da qabağın hamısını öyrənmişəm də, bəlamız nədir? Kim qoymur, nə təhər olur. Yəni, mən bunların daha o incəliklərinə cəm bilirəm. Konstitusiyamızın işləməsinə mani olan nədir? Kimdir? Həmən o dediyim mexanizmin olmamalı. Hansı mexanizmdən söhbət edirsiniz? Məsələn, Qırğızıstanda, Ukraynada bunu KGB-yə bənzər bir şey düzəldiblər. Amma öyrənmək mümkün deyil, nə cür düzəldiblər ki, belə sakitliyindən gedir. Qırğızıstanda bunu götürdülər, parlamentdə elədilər, parlamentin üstünə atdılar. Orada Atambayeva da qadın siyasətçilər var idi.
mən saatlarla birbaşa Qırğızıstanın birinci kanalından telefonla zəng edirlər, suallara cavab vermişəm. Yəni orada məsələn onlar dedilər ki, KGB səviyyəsində düzəldə bilməyəcəyik. Çünki mümkün deyil, hər hansı qaçıb bir tərəfə də o ağıllı adamların. Sonra Çingiz Aytmatov da köçüb, onu eşidirdilər. Məsələn, onun varlığı çox böyük bir potensialdır orada, mexanizm idi, gedirdi. Bax, o elə bir şey deyil, mən onu burada 10 dəqiqə, 20 dəqiqəyə izah eləməyimlə o izah alınmaz. Amma mən, məsələn, Amerikasına baxıram, İngiltərəsinə baxıram. İndi İngiltərədi biz deyirik, hələ o 92-ci ildə mən bir yolu İngilislərlə görüşdə dedim. Krallıqdır, hər yerdə krallıq tələyinəyə, amma mən İngiltərə, amma o krallıq ilə bir böyük iş görür ki, cəzəvvəl orada kimin başnazir olsun, nazir olsun, fərqi yoxdur. Konstitusiya var, konstitusiya rəyyət eləməyəsin, yəni hansısa bir qüvvə, kəsəni başqan üstün kəsir. Bəs bizdə deyirsiniz, konstitusiya işləmir. Konstitusiya işləmirsə işləyən nədir o zaman? Konstitusiya işləmir deyəndə o mən deyən incəliklər işləmir. O hansı ki birbaşa insan psixologiyasına vacibdir, insan psixologiyası üçün. O sahələri düzəldən bilirik. Məsələn, hərbi düzəldi, pis deyil. İndi görünür, bunun da tərkibində bir böyüklər görmək olar. Yəni, bu şeyləri deyirəm. Onun bu qalan şeylər də korrusiyadır, oğurluqdur. O mənim çox yaxşı yadımdadır. 46-cı ilə deyil, gərək ki, Avropada yığıldılar kəkşi. Bütün nə qədər dünyada yönlü başlarlı adamlar varsa, hamısını çağırdılar, yığdılar ora ki, niyə bu insanlar bir-birini qarışıq yeməsin? Bu müharibələr bizi üzdü. Aylarla oturdu o alimlər, işlədilər və gətdilər, ortaya qoydular ki, insan üç dənə tələbatı var. Bu üç tələbatı ödənməsə, hümmi ki, müharibə dolacaq, korrusiya dolacaq, oğurluq dolacaq. Və nədir bu üç? İnsanın beyni var, beynin şuuru var. Bu, heç kəsə əyilmədən, heç kəsə qırılmadan öz potensialını göstərməlidir. İnsanın mədəsi var. Heç kəsə əyilmədən, heç kəsə yalvarmadan, heç kəsə minnətçi olmadan mədəsi təmin olunmalıdır. İnsanın məhəbbəti var. Yəni, bu məhəbbəti təmin olunmalıdır. Və yaxşı, bunu biraz yaxşı nə cür yazaq, neyniyək? Götürdülər, insan haqları bəyannaməsi qəbul elədilər. O insan haqları bəyannaməsi, mən bilən haradasa 90-90% Avropa ölkələri onun əsasında konstitusiyasını qurur. Üzr istəyirəm, bizdə dediyiniz o maddələr təmin olunur mu? İnsanın məddəsi, insanın psixoloji durumu? Nə cür təmin eləsin? Mənə biriləyim, mən götürüb qaçıqlar, girəcəm, pat ola ki, məndən sonra uşaqlar da gələndə geçsin. Yəni, gərək görək insan. Belə Avropa birdən-birə heyl olmadı ki. Avropa bizdən də avaraydı. Amma mərhələsi indi bir Euronu Almaniya dövrüyə bıraxana qədər Almaniyanın o ikisi idi. İngilis idi, Fransız idi. Euronu bıraxdı və arxasında da dayandı. Avtomatik buyur. Deməli sənin ağlın yerindədir. Biri də sənsən. İndi gərək türkü də heyil ola, slavyanı da heyil ola. Bunun da heyil olmaq mexanizmi yoxdur əlində. Yəni, bunlar biraz dərin fəlsəfi söhbətləridir. Sən də başını yordun. Rafiq müəllim, özür istəyirəm. Bu pandemi ilə necə ayaqlaşırsınız? Bu sizə çətinliklər yaradı. Ümumiyyətlə, hökumətin bu istiqamətdə atdığı addımlar sizi qane edirmi? Valla, mən özüm o elə şeylərdən qaçanam, yəni iğnədir, zatdır, parmağımdan da qan alınmazdır ki, yayı tutu zorlamalı var. Amma məsələn, mənim bildiyimə görə 20-ci əsrin əvvəllərində də belə bir xəstəlik gəlir. Elə olub, ailələr birdən batıb. Bu nədirsə, təbiətlə bağlı bir prosesdir.
Yani o insan artımının tənzimləməsi ilə bağlı bir prosesdir. Amma çox əziyyət çəkirlər. Yəni çox çalışırlar ki, ölüm az olsun. Amma təəssüflər ki, mənim nə qədər tanıdığım, ölümü gözləmədiyim adamlar getdi. Bu şənbə bazar günü ictimai nəqliyyat işləmir. Buna münasibətiniz necədir? Doğrudur mu bu adım? İndi onu bax mən bir siyasətçi kimi təbii əleyhinəyəm, bir vətəndaş kimi əleyhinəyəm. Amma onun mütəxəssisləri var. Bunlar da başlarından eləmir. Məsələn, adamın bir manata düşəndə fikir eləyir. Nə qədər ziyan deməkdir. Görünür, uğuran o işin inanılmış adamları belə məsləhət görür. Yəni, mən onu elə qəbul edirəm. Onu indi çox çalışırlar, siyasətə salarlar ora-bura. Elə deyil. Yəni, ola bilsin, kimsə istifadə edir, kimsə ondan yararlanır. Kimsə ondan xeyir götürür. Amma işin kökündə bir həqiqət durur ki, bir təsəvvür eləməyən dərəcədə insana zərər verən bir xəstəlikdir. O ciddi məsələdir. Rafiq müəllim, bu uşaq pulu məsələsinə də diqqət etməyinizi istərdim. Bax, aylardır bir qrup insan sosial şəbəkədə uşaq pulu istəyir, amma hökumət heç bir reaksiya vermir, yəni bunu diqqətə alan yoxdur. Zamanında Sovet dövründə bilirsiniz ki, hər kəs uşaq pulundan böyüyüb. Bu pullar verilməli deyilmi? Bunun uşaq pulu ilə heç vaxt uşaq saxlamaq olmaz. Yəni, o mümkün olan şey deyil. Amma uşağın çox olmağı da lazım deyil. Hər bir valideyn fikirləşməlidir ki, neçə uşaq saxlayacağım, buna bugün lazım olan nələri verə biləcəm. İndi bizdə də elədir ki, elə Allah elədir, qoy gəlsin, həfət olur 8-9 uşaq. Bu, indi belə götürəndə o günü bir nəvər deyir ki, uşaq pulun verməsələr, birazdan Rusiyanın bazarları qalıcı, həyləsiz. Qadr hazırdır, uğraq, qadrımız hazırlayırıq. İndi belə yarı zarafat, yarı xoş deyirəm bunu. Yəni, uşaq puluna ailənin ehtiyacı olmamalıdır. Uşaq puluna olanda da görürsən, adamlar çox gözün tikir ona, ona bir qazaş kimi baxır və uşağı da artıq eləyir, sonra da öhdəsindən gələ bilmir. Uşaq dünyaya gətirmək çox böyük məsuliyyətdir. Gərək bunu hamı bilmirəm, bu puluna, nə ilə, hamı başa düşsün ki, bu dünya bir 50-100 il ömürdür, bunu məhv eləmə. Bir uzaq başı, iki uşaq normaldir. Üç artıq, bir artıqdır. Amma bu zaman ölkədə demoqrafik problem yaranır, nəsil azalır, ölkə əhalisinin sayı azalır. Elə, valla onu o Ərəbin şeyxlər də gözdən hərdən deyir ki, birazdan Avropanı biz alacaq. Nə bilim, İngiltərədə o bütün o kilisələri, nədir o, İslam Respublikası var ya, bizdə Pakistan. Onlar pul töküb alıblar. Muzey kimi saxlayırlar, amma illa yaxşı da nə, din evidir. İndi belə bunlar çox ciddi məsələlərdir, ciddi suallardır. Mən də bunlara ciddi cavab verməliyəm, ciddi cavab vermək üçün də gərək o qurt-quran açalım. Bunlar ciddi ağıl tələb eləyən, elə qovut mənada deyək, ağıllanmağa ehtiyacı olan məsələlərdir. Hamılıqla çox böyük məsuliyyət hiss eləməliyik üzərimizə. Uşaq niyə gəlir, nə üçün gəlir və bizim də azalmağımızın, çoxalmağımızın bizim gələcəyimiz üçün, kimliyimiz üçün əsas vasitə deyil. Əsas vasitə olanın yüksək səviyyədə olmasıdır. Bax, budur. Bayaq dediniz, ailənin ehtiyacı olmamalıdır. Ölkədə işsizlik varsa, iş yerləri yoxdursa, normal təqaüd, normal pensiya, normal maaş yoxdursa, bu ehtiyacı nə ilə təmin edilməlidir o zaman ailələr? O yenə qayıdır bu əvvələ ki, bəli, güclü dövlət yaranmalıdır. Bunu heç kəs
durub ya televiziyadan, ya nə bilim, hansısa bir kanaldan, ya mətbuatdan, ya sosial setdən danışmaqla bu məsələləri həll edə bilməz. Bunun yeganə həlli yolu güclü bir devlet olmalıdır. Güclü devlet olanda, bəli, əhalinin sosial vəziyyəti də düzəlir, işsizliyi də aradan qalxır və firavan Avropa xalqları kimi yaşayırsan. Ya da gedirsən 10-cu əsrdən qabağa, Allah buna verib, laf yaxşı, qalanda, sürümde, bu psixologiyadır. Biz o psixologiyadan çıxıb bu bir psixologiyaya revanş götürməliyik. Çox sağ olun, Rafiq, mən təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, əziyyət çəkib oradan bura gəlmişsiniz. Çox sağ olun.